Bakıda rəblərin altına yıxılan adımız, başlıq heç bir üzüsün yad deyil. Keçən ilə qədər ölkəmiz zəbt edən rəbləri restoran parklarda, dəniz kənarı gəzintilərdə və əsas da otellərin giriş çıxışında tez-tez görürdük. İndi deyilə bilər ki, yatağa yıxılan azərbaycanlı fahişə onunla pozğunluq edənsə ərəbdir. Alan razı, satan razı. Bizə nə düşüb axı, bu məsələni müzakirə edək. Bu cür düşünənləri də qınamaq lazım deyil. Çünki hazırki hakimiyyət bizim azadlığımızla bərabər həm də ləyaqətimizə əl uzadıb. TV kanallarda səhərdən axşama qədər verilən mənasız bayağı verilişlər ölkəmizdə koronavirüsdən də dəhşətli epidemiyaya çevrilib. Başlıca olaraq işsizlik, aclıq, səfalət, beyni yorulmuş xalqın qadın qızlarını doğru yoldan səhv yola yönəldib və Azərbaycan adı yerə gələndə ərəbin, bəzən türkün, bəzən isə digər ölkələrin altına yıxılmağa məcbur edilib. Yaxşı, bütün bunların günahı kimdədir? Təbii ki, Azərbaycan hakimiyyətində və başlıca İlham Əliyevdə. Biz İlham Əliyevi qınayırıq. Bəziləri deyir, İlham Əliyev nə etsin? Bəs günahı kimdə görək? Məsələn, nə üçün İlham Əliyevi qınayırıq? Çünki bir ölkədə fahişəlik baş alıb gedirsə, bundan ötürü birinci günahkar o ölkənin prezidentidir. Keçən il bir neçə qızın lüt oynayıb YouTube-a video qoymalarının günahkarlarından biri də elə İlham Əliyevdir. Çünki az öncə dediyim kimi, telekanalizasiyalarımızda bütün gün rəsmən fahişəlik meydan sulayır. Xalqın fahişə kimi tanıdığı əxlaq pozan insanlar, şovçular efirdə bütün günü at oynadır. Və bu baş verən biabırçılıqlar bilavasitə İlham Əliyevin göstərişi ilə edilir. TV kanallarda yağlı yeməklərdən bezən prezident özünə bənzər fahişələri görmək üçün ciddi tapşırıqlar verib. İndi İlham Əliyevi qınamayıb kimi qınayaq? Məmmədəmir Rəsulzadəni yoxsa Hafiz Hacıyevi? Bir ölkədə fəsad baş verirsə, birinci olaraq ölkə başçısı qınamalıdır. Necə ki, ölkənin torpaqları işğal ediləndə, xalqı soyqırıma məruz qalanda prezident qınanır və bu adətən normal, məntiqli qəbul edilir. Eləcə də mənəviyyat işğal ediləndə basıb prezidentin gözünü çıxartmaq lazımdır. Çünki o kör olmasa, ölkədə mənəviyyatsızlığı, fahişəliyi görsə, önləyici tədbirlər görər. Bu qədər fahişəlik və fəsadlar baş verməz. İşsizlikdən əziyyət çəkən xalqın övladları arasında boşanmalar qrip kimi yayılmaz. İlham Əliyevə görə bu cür hallar normaldır. Qızı Leyla, arvadı Mehriban onun üçün ən böyük təcrübədir. Biraz da davam etsə, arvadı Mehribanın adı çox kişilik qadın olaraq Guinness-in rekordlar kitabına düşəcək. Mehribanın kimlərlə eşq yaşadığı bir çoxunuza məlumdur. Xəbərə olmayanlar üçün isə təkrar etməkdə fayda var. Digər xəbərə keçməzdən öncə isə qeyd edim ki, İlham Əliyev xeyli zamandır xərçəngdən əziyyət çəkir. Bu yaxınlarda yıxılıb ölsə, heç də təəccüb etməyin. Hazırda onun üçün Mehribanın kiminlə yatıb durmasının o qədər də mənası yoxdur. Bizim Yekaterina bu qoca yaşında da dinç durmur. Cazibəli bədən quruluşu, ehtiraslı gülüşləri və fiquraları arxası ilə də Anar Əlizadəni yoldan çıxarıb. Eynən qızı Leyla, Adnan Əhmədzadəni yoldan çıxaran kimi. Ailə olaraq birlikdə hərəkət etməyi sevən bu şəxslər İlham Əliyevin ölümündən sonra da özləri üçün dəbdəbəli toy edib xalqa qəmər paylamağı düşünürlər. Onun üçün də Mehriban xala hər çıxışında bir gün hər şey yaxşı olacaq deyib İlham Əliyevin əlindən aman edir. Mehriban xalanın Anar Əlizadə ilə Leyla xanımın isə Adnan bəylə xoşbəxt olması üçün biz xalqa da xeyir dua vermək düşür. İndi isə gəlin növbəti videonu izləyək. Dəfələrcə İlham və Mehriban cütlüyü etdikləri biabırçı hərəkətlərlə Azərbaycan xalqını dünya ictimaiyyəti qarşısında yerdən yerə vurublar. Bu günü isə İtalyan qəzeti Mehriban Əliyevanın biabırçı sirrini açaraq onu rüsva edib. İtalyanın İfalio qəzeti Belarus prezidenti Aleksandr Lukaşenkonun Azərbaycan prezidenti İlham Əliyevin xanımı Mehriban Əliyeva ilə romantik əlaqələrindən yazıb. İfalio'nun yaydığı xəbərdə ABŞ və Alman diplomatlarını mənbə kimi göstərir. Bildirir ki, Belarus prezidenti Mehriban Əliyeva ilə mütəmadi şəkildə Berlində görüşüb. Hətta 2009-cu ilin aprel ayının 16-sında Mehriban Əliyeva ondan hamilə qaldığı üçün Belarusiyanın Minsk şəhərində yerləşən Klinik Hospital nömrə 1 adlı xəstəxanada uşaq belə götüzdürüb. Mehriban Əliyevanın Almaniya ardıcıl səfərləri bu olaylara dəlildir. Qəzet yazır ki, Mehriban Əliyeva kübar qadındır və kübar həyat tərzinə meyillidir. Onun əri Bakının Vito Corleonesi, General Heydər Əliyevin qətiyyətsiz, eyni zamanda əyyaşlığa meyilli oğlu İlham Əliyevdir. İlham Əliyev dünya ictimaiyyətində qumarbaz imici ilə tanınıb. Türkiyədə məşhur qumarbaz
Ömer Lütfi Topal'ın katili, ona külli miqdarda qumar borcu olan İlham Əliyev vatası Heydər Əliyevdir. Qəzet yazır ki, Mehriban Əliyeva güclü kişiləri cəzb edir və yaxın ətrafı birinci xanımın zərifliyindən yaxşı xəbərdardır. Wikileaks, ABŞ diplomatı Donald Blum'la istinadən bildirir ki, İlham Əliyev bir gün prezident kreslosunda arvadını oturacaq. Araşdırmacılar əlavə edir ki, Mehriban Əliyeva bir müddət sonra Fransanın keçmiş prezidenti Sarkozy'ni də öz zənginə keçirib. Xəbərin ardınca Mehriban Əliyevanın protokol xidməti İfalo qəzetindən üzr istəməsini və xəbəri təkzib etməsini tələb edir. Xəbərin doğruluğu və olduğu kimi yazılması hakim aləmi bərk qəzəbləndirir. İlham və Mehriban isə bu xəbəri təkzib ediblər. Əgər Mehriban Əliyevanın əxlaqı təmizdirsə, nə üçün onlar haqqında belə xəbərlər hər gün artır? Düşünürəm ki, İlham Əliyev arvadının fahişə olmasından həzz alır. Əgər belə olmasaydı, İlham Əliyev ata-babasının mavi, arvad qızının fahişə şəkillərinin paylaşılmasından narahat olardı. Mehriban və qızlarının dünya çapında kübar fahişə kimi tanınması İlham Əliyev üçün qürur mənbəyinə çevrilib. Hər şey göz qabağındadır. Sizə təqdim etdiyim fotolar montaj deyil, əsildir. Bu videonu hazırlamaqla isə Əliyevləri unutduqları ailə əxlaqını bir daha yada salmaq istədim. Məhəmməd Mirzəli, Made in Azərbaycan.